1998-1999 Çempionlar Liqasının finalında Bavariya ve Manchester United karşılaştı. Bavariya maçı 1-0 hesabı ilə üstünlükdə keçirdi, amma oyunun son dəqiqələrində Manchester United'in inanılmaz geri dönüşü ilə 2-1 hesabı ilə məğlub oldu. Bu dramatik məğlubiyyət Bavariya üçün böyük bir travma oldu. Lakin 2 il sonra 2001-ci ildə Bavariya növbəti dəfə Çempionlar Liqasının 4-1 finalına yüksəldi və burada rəqibini mübarizədən kənarlaşdıraraq intiqam aldı. O dövrün məşhur Bavariya heyətindəki oyuncular bu dəfə Manchester United'i mübarizədən çıxararaq final üçün hazır oldu. Finalda Bavariya Valencia ilə qarşılaşdı və bu dəfə ilk dəqiqələrdən etibarən üstünlük əldə edərək oyunu 2-1 hesabı ilə qazandı. Bu nəticə Bavariyaya 1999-cu ildən sonra 2001-ci ildə Çempionlar Liqasını qazanmaq sevincini yaşatdı. Həmin il Bavariya üçün bu qələbə 1999-cu ildə yaşanan faciənin qisası kimi qəbul olundu.